Kəlbəcər Laçın zonasında su elektrik stansiyaları üçün təbii şərait çox əlverişlidir və vaxtilə burada bir çox stansiyalar olub. Mənfur düşmən də işğal dövründə bu stansiyalardan istifadə edib. Ancaq Ermənistan kapitulyasiyadan sonra 20 gün ərzində dekabrın 1-nə qədər demək olar ki, bütün bu su elektrik stansiyalarını darmadağın edib, avadanlıqları buradan çıxarıb, stansiyaların binalarını da dağıdıb. Bunu Prezident İlham Əliyev Laçın rayonunun Güləbirt kəndində Azərbaycan bayrağını qaldırdıqdan sonra bildirib, Güləbirt su elektrik stansiyasının da düşmən tərəfindən dağıdıldığını deyən ölkə başçısı, əks təqdirdə stansiyanın elə dekabrın 1-dən bizə xidmət göstərə biləcəyini vurğulayıb. Ancaq qısa müddət ərzində verilən tapşırıqlarım yerinə yetirildi və bugün 8 megavat gücündə Güləbirt su elektrik stansiyasının açılışını biz qeyd edirik. Bu, azad edilmiş torpaqlarda istismara verilən birinci elektrik stansiyasıdır və bunun çox böyük əhəmiyyəti var, böyük rəmzi mənası var. Biz qayıdırıq bu torpaqlara və Kəlbəcər və Laçın rayonlarında Ermənilər tərəfindən uzun illər ərzində qanunsuz istismar edilmiş və onlar tərəfindən dağıdılmış bütün stansiyaları, su elektrik stansiyalarını bərpa edəcək. Təkcə Laçın rayonunun ərazisində 5 su elektrik stansiyasını düşmən dağıdıb, onların hamısı bərpa ediləcək. Kəlbəcər rayonunun ərazisində isə 12 su elektrik stansiyası yenidən qurulacaq. Və beləliklə, Kəlbəcər və Laçın rayonlarında yalnız dağıdılmış və bərpa ediləcək stansiyaların generasiya gücü 120 megavat olacaqdır. Bu çox böyük generasiya gücüdür. Bu generasiya gücü ilə biz bu əraziləri bərpa edəcəyik, dayanıqlı enerji ilə təmin edəcəyik. Əgər biz digər bizim nəzərdə tutduğumuz layihələrin buna da nəzər salsaq, görərik ki, bərpa olunan enerji növlərinin bu bölgədə çox böyük potensialı var. Onlardan ən böyük potensiala malik olan Xudafərin və Qız Qalası su elektrik stansiyaları olacaqdır. Və bu stansiyaların tikintisi ilə bağlı İran İslam Respublikası ilə razılığa gəlmişik və yaxın gələcəkdə bu su elektrik stansiyaları tikiləcək və beləliklə Azərbaycan tərəfinə bu stansiyaların fəaliyyətindən düşən generasiya gücü 120 megavat olacaqdır. Yəni 120 megavat Xudafərin və Qız Qalası stansiyalarından biz alacağıq bir neçə ildən sonra. 120 megavat Kəlbəcər və Laçın rayonlarında su elektrik stansiyalarından alacağıq. Bu 240 megavat generasiya gücü deməkdir və bunun üstünlüyü odur ki, bu su elektrik stansiyalarıdır və enerjinin maya dəyəri çox aşağıdır. Bununla paralel olaraq artıq göstəriş vermişəm ki, bütün bizim digər azad edilmiş torpaqlarda bərpa olunan enerji növlərinin müəyyən edilməsi və yerlərin müəyyən edilməsi prosesinə start verilsin. Belə bir göstəriş verildi və bugün Zəngilan rayonunda birinci pilot ağıllı kənd layihəsi də məhz bərpa olunan enerji ilə təchiz ediləcəkdir. Xatırladaq ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Füzuli, Zəngilan, Laçın və Cəbrayıl rayonlarında olublar.